Baş sponsor Semina Xəz və Dəri Galeriyası. Xüsusi sponsor Doymaq Məhsulları. Sponsorlar Doktor Kosmetolog Sahilə Həsənova. Bərəkət Çayları. Patron Tumları. Adres Restoranı. Qonşuları yığılın başımıza, Fahir qonşu qızı çağırır. Sumqayıtla Bakının arasında az məhz var. Yaxşı ki, mənim qonşum deyilsiniz. Hər akşam yığardım sizi, bina gələrdi konsertə. Xoş gördük sizə, siz tamaşaçılar. Bir rəngi, çay, şirniyyat, keyf damaq başlayır. Fahir'in belə təqdimatına, mənim də qonaqlarımla yer yerindən oynayacaq. Bugün elə özəl insanlardır ki, ən yaxın dostlarım da hər zaman olduğu kimi artıq tam vaxtı da verilişin tamaşaçıları da yazırlar. Saytlarımıza təşəkkür edirəm ki, qalma qalsız gözəl başlıqlardan bizim verilişdən bütün günü 7-24 yayın, o qədər yayınlayırsınız ki, axırda deyim verilişə baxan olmayacaq. Biz o verilişik ki, biz o ekibik ki, mediyadan, sosial mediyadan tamaşaçını televiziyaya gətirir. Bu da bizim uğurumuzdur. Bunun üçün çox sağ olun. Heç də peşman deyiləm ki, Bakı vaxtı ilə tariximiz qaldı geridə, Fahir. Amma indi tam vaxtıdırın vaxtıdır. İlk qonağım gəlir bura. Səhnəmizdə o adı gənc ifaçılar deyərdim, amma artıq onlar gənc deyirlər, çoxdur. Amma biri-birindən seçilir və biri-birindən özəldir. O özəlliyi bugün tam vaxtında bizə yaşadacaq insan, eksklüziv mahnısını ilk dəfə tam vaxtında təqdim eləyəcək insan Yaşar Cəlilov. Seni seviyorum. Seni işte özlüyorum. Nerede sana da aşkım var? Söyle. Aşkım benim. Aşkım var. Ben dedim de təqdim atladı da saçım başım güzel. Təqdim atladı da dedim ki Yaşarlar çok ama özne məhsus da hamısı. Sen benim canımsan. Sen de benim. Sen benim ciğerimsen. Sen de benim. Sen benim özel dostumsan. O adamdır ki her bir paylaşıma reaksiyon verir ve gösterir şeyi. Bu da bir yumruktu da bir kişi yumruğu. Beleleme ay göz. Hoş gelmişsin. Teşekkür ederim. Bugün ekskluzivi mendedi. Bəli, bəli, bəli. Vur, vur. Sırf sende. Heç kəsdə oxumamışam, heç bir kanalda ifa etməmişəm bu mahnını. Birinci dəfə sende ifa edəcəm. Hətta deyərdim ki, iki dəfə buna görə Yaşar Gülün çəkilişini iptal eləmişik. Niyə? Klipin hazır olmağını gözləyirdim. Bəli. İrəlləndə gələ biləcəksən. Buyur əyləş, ürəyin harda istəyirsən. Çox sağ ol. Bu qızı mən bura çağırana qədər çox çaba göstərdim, deyərdim. Amma nə yaxşı ki, biz dostuq. Və bu insan çox peşəkardır. Hər zaman mən onun efirində qonaq olanda özüm haqqında tamaşaçılara çatdırmaq istədiyimi o təqdim edir və bunun üçün ona böyük bir təşəkkür üçün. Bugün estafet məndədir. Onun tanımadığı tərəflərini mən sizə təqdim edəcəm. Misalə, Kərimova gəlir. Ürəyim, canım. Ay, xoş gördük. Hara gedirik? Biraz, bugün kablok mu balaca giyinim? Yenə də mən yekil görmürəm. Amma sən tıq-tıq xanım. Amma bu tıq-tıq xanımın canında peşəkarlığında nələr var? Siz bugün biləcəksiniz. Çünki mən onun efirinə gedəndə həqiqətən çəkdiyimiz çabaları, əziyyətləri bir gözəl aparıcı təqdim edəyəm. Tamaşaçıya göstərəndə vallahi billahi inanın ki adama xoş gəl. Hətta o verilişləri öz YouTube kanalıma da yerləşdirəm. O qədər sevə-sevə. Bugün sənə o aqibət gözləyir. Adekvat cavab var deməli mənə. Yəni demək olar ki gecə nəvə saat axşam 9-dan səhərə kimi hazırlaşmışam. Eynən mənim kimi. Çünki peşəkar
karşısına çıkmak çok mensuliyetli bir işti. Buyur eyleş. Bugün neler var? Yaşar'ın bir divanda eyleş. Teşekkürler. Görüm, belki seni uğradım Yaşar'ın elinden. Aha. Ha, belki uğradım da. Seni uğradım, adama böyle bir adam lazımdı. Silahlar. Ve bugüne son konağım gelir. Reks desen onda, ifa desen onda. İnstrumental da çok güzel bilir. Çok yaratıcı insandı ve ensiz sadık dostu. Senetinden saatlerden danışsak zaman bitmez. Ama hal hazırda Emin Bedalov bizimle bir yerde tam vaktinde. Belə genelətə gəldim ki, bugün sənə oxumaq yoxdur. Sağ ol. Camada oxumağa çağırdıram. Səni oynatacağım, özüm de oynayacağım. Çünkü ömür boyu... Mən oynadan sən de oynat beni. Çünkü ömür boyu mənə getmişəm, məni oynadımlar. Buyur sən mən oynat. Mən razıyım. Bu da ilk söhbət. Buyur Əliş. Sponsorumuzda sizə hədiyələr var. Sağ olsun. Müsalənin hər qabiliyyətini bilirəm. Bir sürü. Gəşən gəşə pişirərsən. Amma bir ikisini saxla. Şəkkür. Uşaq gələndə verin. Uşaq gələndə inşallah təhsildən. Gəlir az qalır. Az qalır. Mən bilirəm. Mənimki də gəlir təhsildən. İnşallah ona pişirərsən. Doya doya yiyər. Müsalə, mənə çox maraqlıdır. Ümumiyyətlə bu sahədə çox peşəkarsan. Bir növbə suallarım var. Qarşıda bir maraqlı gülməli gecə başıma gələn əhvalatı danışacağım. Müsələ Kərimova haqqında. Amma ilk sualım belədir. Peşəkar informasiya jurnalistinin portretini mənə 4 cümlədə giz. Qəşək. 5-də də yox. 4 cümlə ilə. Qərarlı. Aha. Doğru. Vaxtı vaxtında və ciddi. Cümlə ilə yox, sözlə çizdim. İndi mənə çox maraqlıdır. Ciddi sahədən, şov sahəsində keçmək çox mu asan idi, çox mu çətin idi? Və nə kimi çətinliyi var idi? Əslində, mən şov sahəsində keçmədim. Sadəcə mən bir pillə yuxarı qalxdım. O da, məsələn, xəbərlərdə çalışırdım. Xəbərlərdən bir az sonra öz ərzəm nənəsində çıxmışdım. O da müəyyən bir narazıçılıqlarım var idi. O mühitdə çalışmaq istəmədiyim üçün ərzəmi yazdım, çıxdım və sonra mən nə qədər geri qaytarmaq istədilər, qayıtmadım. Ondan sonra bir müddət sonra məni radiolarımızdan birinə, FM dalğalarımızdan birinə rəhbər təyin etdilər və artıq o rəhbər təyin olunanda bu şoya keçid demək deyildi. Orada məndə siyasi xəbərlər də var idi, hansı ki saat başı xəbərlər yayımlanır, onların hamısı da mən nəzarət edirdim. Həm də bütün radio nəzarət edirdim və hətta demək istəyirəm ki, biz Roza xanımla bir-birimizi elə o radioya rəhbərlik etdiyim zamanda tanımışız. O vaxtdan yadımlarda Misal xanım orada rəhbərlərdə İstəyirsiniz gülməli əhvalat da danışın. Mən o zaman çalışan prodüserin ismini çəkməyəm, amma onu sevirəm, o da bilir. Yəni, indi çəkməyəm də onun ismini. Amma özü bilir, baxsa da başa düşəcəkdir. Deməli, gedirik radioya, mahallarımızı vermiş ekskluziv və deyilər, orada belə çox xəbərlərdən gəlmiş, çox ciddi bir rəhbər var, Vüsalə Kərimov. Vüsalə Kərimov anda elə səsləndirdi ki, elə bildim, bir nə bilim, bir 45-50 yaşını. İndi baxıram ki, o illərə bizi, yəni 42-yəm, yəni elə də yaşlı deyil. Yəni belə yaşı at soyadda yaş gəldi mənə. Dedim, hə, dedim 100% qadındır. Amma dedim, ekibdə neçə nəfər adam var və səhv eləməmsə oruçluq vaxtına təsadüf edirdi. Dedim, onları restorana apara bilmək, çünki onları çalışırlar. Gəl restoranlardan qutab, dövğa, yəni iqtər açasa, süpürə hazırladan və oraya apara. Sənə də baxdım, bunları kim gəlir? Deməsə, Rosa Zər gəldi, gəlib deyə, şanlara iftar söyləyir. Hə, yox. Deməli, müsəlman adətlərindən bir qədər adam deyil. Mahallarını nə vaxt verirsiniz? Yəni, deyir ki, sizin imzanınızı gözləyir, gedə bilər yoxsa yox. Məsələ, sağ olsun, mahallarımı verir. Sən orada işləyəndən sonra, valla, həmən o FM mahallarımı vermir. Ümumiyyətlə, radio sahəsində, buradan qoy, gilə eləyim, saatlər də yazsın. Milyonlar yığırıq, YouTube üzərindən, İnstagramımızın səbəbinə. Çünki heç bir radio dalğası, hətta
öz doğma radiyolarımız belə mahnıları səslənirəm. Bilmirəm bu pullu siyahı nə vaxt duracaq ki, bir sənət adamlarına da vaxt ayrılsın. Mən bir şey bu da deyim, belə bir ismarıq. Əslində düz vurur, çünki mən həmin FM davasına rəhbərlik elədiyim zaman da özünüz hamı bunu bilir. Güclü pullar almışsınız, mən bana danışdım. Mən elə Yaşarı, məsələn, o radyoda çalışdığım zamanda Yaşarı, mən hiç tanımırdım Yaşarı. Orada tanış olmuşsunuz. Hə, orada tanış. Mənim kitabım yeter güçsüz olur, ben mənim iş kazanım. Yani, kitabın heç dəyəri olmuyor, ben mənim iş kazanım. İnanın ki, həftənin hər günündə bizdə ekskluziv mahnı olurdu. Niyə? Çünki mən təmənnasız bütün sənət adamlarına təmənnasız qapı açmışdım. Və təmənnasız qapı açdığım üçün də onlar ekskluziv mahnılarını bizə gətirdi. Əslində təqdim bütün edirdilər. Yox. Mən bunu vurgulayardım. Doğrudan da mahnısı tutacaq. Yo, mən sənət adamı dedim. Hə. Bir də var ki, sənətdən kənar. Hə. Hobbi olaraq oxuyur. Bir çox adam önündə sənət adamı deyirdim, bacı ona görə. Mən də demirəm. Bir şey deyə bilərəm. Mən Müsailə xanım orada yeni çalışırdı. Mənim kitabımın nətər dəyəri var? Mən Müsailə xanımı tanıyanda, deməli Müsailə xanımın bir iki dənə müğənni dostları var idi. Hələ buradan deyim, çək, adlarını çəkmirəm. Özləri baxırlarsa biləcəklər, hələ sənin verişində qonaq da olublar. Hacı qulaq as. Yüzə siyahını qaldıraq. Sonradan Müsailə xanımdan mən dostlaşandan sonra Müsailə xanım o sirləri açdı mənə ki, bəzi müğənnilər var idi. Hələ Müsailə xanımın dostları idi. İndi bilməm dostları yoxsa yox. Deyər demişlər ki, Yaşar da niyə işləyirsən? Oxuya bilir. Çünki mən də deyərdim Allah olsaydı. Özdə qadın desəydi, mən heç deməzdim. Ayıb deyə. Ümumiyyətlə o sözə heç vaxt takılma. Bilirsən niyə? Bak, el məclislərin maşallah var. Maşallah. Elə Emin baş, Embrazes'de oxuyan vaxtlarından sonra solo kariyerasına ayrılanı deyilir ki, heç bunlar elə qruppa ilə oxuyurlardı, tək-təklikdə heç nə eləyə bilməyəcək. Amma dönem oldu. Ağazda qrupta oxuya bilmirmiş. Ay sağ ol. Amma gündəm oldu, dönem oldu. Sən pop estradanı çox belə doğrudan da zəbt etdin və zəbt etməyinlə də bərabər tamam bir başqa dəsti xət yaradı. Amma indi şikayətçiyəm, bunu dost kimi deyirəm. Ola bilsin ki, bir çox fanatlarının da adından deyirəm. Bugün sən çox pasifsən, səbəb. Yasmur, pandemiyadır. Yox, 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 pandemiyanın üstə yıxma, qardaş. Belə deyim də uşaqlar, bizim Azərbaycan estrada sənətində Azərbaycan ifaçıların çox böyük qabahəti və problemi budur. Biz öz şəxsi həyatımızı dəyişəndən sonra, yəni evlənəndən sonra, övladlarımız olandan sonra sanki sənəti qoyuruq bir kənara, başlayırıq ev, büt ruslar demişkən, evlə məşğul olmağa. Və yaradıcılıq qalır bir tərəfdə. Bu çox böyük bir qabahət. Mən bir şey qeyd edeyim də. Əslində bizim jurnalistlərin əksəriyyəti, yəni yazarlar, sayt yazarları, onlara daha çox sənət adamlarının şəxsi həyatları maraqlıdır. Və onlar, məsələn, məndən çox jurnalistlərimiz müraciət edirlər ki, Yaşardan müsahibə götürmək istəyirik. Soruşuram ki, nəyinə bağlı müsahibə götürmək istəyirsiniz? Yəni, heç kim məndən buna görə inciməsin. Hamısına heç xəbər, Yaşarın yəni, xəbəri də biz, olmadan... Biz o əhliyik. Yəni, Yaşarın xəbəri olmadan belə, bax indi deyirəm, xəbəri olmadan mən geri çevirirəm o təklifləri. Nəyə görə? Soruşuram suallarını, görürəm ki, ancaq belə qalmaqal yaradacaq, şəxsi həyata müdaxilələr olacaq bir suallardır. Deyirəm ki, yaxşı, mən bir sual verəcəm. Yaşar təzə mahnı çıxartdı filan vaxtı. Yazdınız? Yox. Bu adam sənət adamıdırsa, bundan vermək lazımdır da. 10 ildir mənim böyük evladım olub, 10 ildir verişlər edirlər ki, siz istəyərdiniz mi, sizin qızınızla sizin sənətinizi davam etdirir. Şimdi bax, ona şahəli cavabı verəcəm. Dedin ha, ekskluziv məsəl üçün nəsə var. Yaşar bugün ekskluziv bir klip təqdim edir burada. Telemekanlarda ilk dəfə bizdən teaserını görmüşəm. Teaserindən də belə bir, demirəm, yol göstərmirəm. Demin ki, deyəcək ki, gene mən dedim eləyin. Yox, sadəcə şparqalka köməklik. Valentina rəngindədir, üç rəngdən ibarətdir. Bəli. Valentina rəngi dünyada olan dəb ikonasının rəngidir. Və ilk mən deyərdim ki, klipdəki Valentina rəngindədir. Mənə çox maraqlıdır ki, bu tərzdə çəkilən klipin arxası necədir? İndi isti-isti. Təqdim elə kimlər işləyib klip üzərində və onu bizə burada göstərir. Mahnının adı Bir Addımdır. Musiqisi Tərlan Məmməd Hüseynov. Sözləri Orxan Mürvətli, aranjman Tərlan Məmməd Hüseynov. Rejissorumuz Babək Polfart, İran-Azərbaycanlısıdır. Ceyhun Qəşəm. Geomedia çalışıb bütün ekip olaraq. Mən əslində bu mahnıdan hədsiz çox gözləntilərim var. Biz bu işi sevərək görmüşük və mən hər dəfə, hətta rejissora belə dedim ki, bu mahnıda ilk notundan sizə gəlib çatana qədər olan mahnıda olan bütün
insanlar kimi 10 nəfər əziyyət çəkibsə, hamısı vicdanla tam içdən əziyyət çəkib. Hı-hı. İçim mən qarışıq infama qədər. Bir şey qeyd edim. Bayaq o rənglərlə bağlı vurğuladınız. Bax, rejissorla, yəni peşəkarlar çalışanda əslində belə olur. Rejissorla stilistin fikirləri o qədər bir-birlərini başa düşlər ki, mən burdan Elnur Həsənova təşəkkür etmək istəyirəm. Yaşarın bütün stilinin üzərində Elnur çalışmışdı və bir anın içərisində hər şey bərpa etdi. Bax, mən bilirdim Elnur çalışıb bu klipdə. Bilirdim ya yox? Bilmirdim. Yox, bilmirdim. Zaten o bəzi stilistlər deyirlərdi. Məsələn, ən zövqsüz müğənnisə Roza Zərgəllidir. Ağıllı olun. Bəli. Yəni Elnur o xətti klipdə heç kim bu günə kimi işlətmir. İlk dəfə də bu da eşitdim. Valentina hər şeyin əzəli deməkdir. O əzəldə tam vaxtında Yaşar burada indi hal-hazırda təqdim edir. Buyur səhnə sənindir. Sana geldim çattım kalmıştı bir attım kaçtın gittin. Köhne yananlar başını aldattı yakin çaştın gittin. Daha bestir bestir inandın daha ona buna. Bu işin çık sonuna. Tutulup kaldım bir söz dilimde bir söz yüreğimde. Seni her şey sen gizletmişem öz yüreğimde. Derdim olsa bil ki aktarmalıyam tapmalıyam. Dermanımı gözlerinde. Ne bileydim yüreğim seni bu kadar sevecek. Ne bileydim, ne bileydim, ne bileydim gül üzü yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyenecek. Yeni havalar değişecek. Soyul olup ümidimi şişek kimi kesecek. Günlerim var hele göreceğim. Başını aldattı yəqin çaşdın gittin. Daha bəstir bəstir inandın daha ona buna. Bu işin çıx sonuna. Tutulup kaldım bir söz dilimde bir söz ürəyimde. Seni hər kəsdən gizlətmişəm öz ürəyimde. Dərdim olsa bil ki axtarmalıyam tapmalıyam. Dermanımı gözlerinde. Nə biləydim ürəyim səni bu qədər sevəcək. Ne bileydim, ne bileydim, ne bileydim gül yüzün yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyenecek. Yeni havalar değişecek, soyul olup ümidimi şişek kimi kesecek. Günlerim var hele görecek, ne bileydim yüreğim seni bu kadar sevecek. Ne bileydim, ne bileydim, ne bileydim gül yüzü yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyenecek. Yeni havalar değişecek, soyul olup ümidimi şişek kimi kesecek. Günlerim var hele görecek. Hadi bizden ayrılmayın danışacağım. Yazda yüreği alışır,
çıkmış hayallar, ümit gezir çıraklar, yaşamak hevesiyle dolanır pervazlanır, sevilme isteğiyle alovla kanatlanır. Giden bir de döner mi, dönüp yine sever mi, yoksa çerhi feleyhan inisin gönderer mi? Giden bir de döner mi, dönüp yine sever mi, yoksa çerhi feleyhan yenisin gönderer mi? Nece sevecek, gel ki bir bak yaşanan. Bir gün mütlek bitecek, tırmış yürek bir daha denecek. Nece sevecek, gel ki bir bak yaşanan. Şarkı Feleğe mahnısından tam vaxtında döndü. Emin, kimin mahnısıdır? Bu mahnının musiqisi Hacı Nazim'e aitdir. Bu yaxından da gördünüz de Hacı Nazim burada neyin edilir? Dağıtdı aləmi. Sözleri Ülvi Alovlu'ya aitdir. Aranjmansı Türkiyədə İstanbul Strings. Bəli, dostlarımızı salamlayırıq olardı. Caner Tepecik də başda olmalı. Evet canım, çox profesyonel bir çocuklar da hamısını salamlayırıq. Üstə səviyyə işdir. Ümumiyyətlə, sən səs tembrin elədi ki, sən... Bilirsən da, nə seçirsən, özü və uyğun nə seçirsən. Başqa cür adam. Deməli, 21 ildir Yaşar'dan bərabər dostsunuz. 21 ildən hətta biraz da artı. Tədrisi də bir yerdə keçmişsiniz, məktəbi bir yerdə oxumusunuz. Və bu 21 ildə, amma düzünü də efir namini, elə olub ki, küsmüsünüz? Yox. Nam yox, elə şey yanımda deyil. Niyə küsmüsünüz? Bir dəfə mənə acılayıb, deyim. Mən heç heç özü də bilmir. Allah özü də yadından düşmür. Deməli, qonşu kanalda, ATV kanalda bir veriliş var idi. Orada Yarışma idi və
bütün popüler müğənnilər oradaydı. Ayaz var idi, Emil var idi. Hə, nömrə bir də, amma nə olmuşdu çox? Cunay İbrahimli və s. və ilax. Orada bir xanımla Emil yarışırdı, İlahi İbadı. İlahi xanım, mən orada bal vermək şey var idi. Mən də efirdən qabaq Hacıya dedim ki, Hacı, indi situasiya belədir ki, indi xanımdır da. O da onun dostu sən, amma sən bilirsən ki, sən mənim ürəyimsən. Əsəbləşirəm, əsəbləşirəm. Xanım kimi, mən o xalı verim ona da. Tərsdən elə elə ud şey oldu ki, uduzma oldu ki. Bir o xal rol oynadı orada, başa düşdün? Sən orada mən sənə küstüm bax. Xanım kimi idi? İlahi İbadı. İlahi İbadı. Əsəb eləmiş, İlahi. Götürdün mü sen? Belledi mi? Sen niye götürdün bacı? Efe kutana kim beledin? Sen brat değilsen, dost değilsen, ben bunu düzün sördü ki. Daha hazır. Düz diye, ben düz diye. Ben sana Efe'den kabak ne demeliyim? Demeliyim, halım bana verir. Kalma düştü ha. Kabaktan benden lazım. Ama ben de küserdim, vallahi. Yok, ben özde dedim, üzazı aldım özünden. Çünkü o benim bir tane söz diyeyim, bir tane söz diyeyim. Adeta ben Emin'i çok güzel başa çıra bak. Bu yakında bir hadis olmuştu. Bir Efe'ye geldi ki plan şey plan oldu. Hemen o kızdan da, kızın birine, öyle bir Vüsale'yle danışmıram. Ama sen de benden soruştun ki, Vüsale'yle adı güne çağırırım, çağırırım dedi. Ben dedim özüm bilersin. Özüm bilersin o demedi ki çağırma da. Ben çağırdım. Onu çağırdı, yanında da oturdu. Ben delirsen sen neyinsin? Gidi o da benim gibi. Aa, burada sıkıldım ki. Sen de bir şey yok. Sen de centilmen değil tuttum. Yine galibim. Sonra aynen ben özümden cihaz almıştım. Sonra dedim bir ne oldu? Beşte vaktiydi. Ben de Emil'den dostluk ederim. Emil'den aşağı sınıfta okuyordum. Ama ben hemşe özümden böyle sınıflardan dostluk edemişim. Başımın belası olub həmişə də o mənim. Dalaşqan günü bu günləri Emilə desən ki, gedirik ölümə, gedirik davaya, 100% gedəcək mənimlə. Ona mən əminəm, adım kimi. Bir gün gəldi ki... Xala görə sənə küsən oğlan, nə edir əmiz? Yo, əminəm. Onda biraz olmuşdu, veriliş vaxtı. Onda görsəniz yadına düşmürdü. Gəldi ki, gedir sənə davaya. Mən də oxuyur 10-da, mən oxuyuram 7-də, oxuyuram 8-də, oxuyuram, ona gedirəm. Mən də kənd uşağı, tağ burdan, mərdəkanlı, hündür. Getdik, bunun da belində armaturu da var, hər şey. Armaturu var. Gəldi, girdi məktəbə. Hazırlıqlıymışsan. Bax, bax, mən sizə göstərəm o səhnəni. Mən 4-5 nəfərik, Emil qabaqda gedir, belə gedir. Gəldi, tənəffüs vaxtı açdı məktəbin qapısını, girdi içəri. Ama parxotkasını eyni göstərdim. Hə, o elə gəldi, girdi içəri. Arxasını deməyəcəm. Burada kimdir böyük? Düşdülər üstümüzə, nə düşdülər, nə yemişsən, dur, şappa, şappa, şappa. Şimdi mən Emil gözləyərəm orada, qaçdım Başımdan şapalaq, mənim təpi, oh. Yaşar Cənab Emilə görə döyülən oğlandan. Bəli, bəli, bunu deyəmlərəm, üç dəfə deyəm. Yaxşı döyülən. Emil yazıb bütün bülbülün bülbülə görə döyülüb hər gün. Ali kim idi şahı, tanıştı. Tanımışlardan var idi içində. O 4 nəfər orduma. Var idi, Xalid bizdən olub, Rəsul bizdən olub, Kazım bizdən olub. O davada, o davada. Yox, belə... Tanımışlar yox. Bilmir, anla o Texas Musiq Məktəbi oğlanları, belə üzdə olan oğlanları az olurdular. Çöldə biraz şey olan. Niyə? Çünki musiqçilər olub da, davə eləməyiblər elə. Biz də zbor olmuşuq, bir 7-8 nəfər olmuşuq. Şuluq bunlar olur. Qlavar fosa ki... Emil həmişə birinci olmalı. Mən o bülbül adına Orta İxtisas Musiqi Məktəbinə düz 9 il iclaslara getməmişəm, mənə işə qoymurdu. Dedi, gəlmə, beləcə də sənin qızından başlayacaq mənə sıxmağa. Deyəndən sizə moralı şey danışım. Bunu da heç edilməmişəm, belə arada öz dostlarımıza deyirəm. Deməli, Elza xanım, Elza Seyicəxan. Ələkbərlə biz paralel sinifdə olmuşuq. Ələkbər ürəyimdir mənim. Deməli, arada bizim sinifləri birləşdirirdilər. Elza xanım gəlirdi məktəbə, sinif dərs başlayanda. Sağ olun, mənim bazımla bir pakalin olmuşdur. Məllimi çıxardırdı bayraq, düz 40 dəqiqə danışırdı. Siz de sevinirsiniz. Ay keyfi, Ali. Elza xanım görəndə sevinir. Allah sənin babanın canını sağ etsin. Dərs yoxdur bugünləri. Ancaq deyib gülmək, Elza xanım da Allah canını sağ etsin. Buradan salamlayıram. Sağ olsun bizi o vaxt... Dilarə xanımın verişinə çıxmışı. Aksana Rəsulova, Ayaz Qasımov, bir də mən. Boşuma oturmuşuq da, indi belə söhbət gedir də, tokşu olur da boş. Deyiz ki, Dilarə xanım qayıtı ki, sizə sürprizimiz var. Hər əvizin özümüzün sürprizi var, dedim, əladır. Deyiz ki, monitorlara baxın, baxırıq monitorlara. Deməli, məktəbdə müəllimləri gediblər danışdırmağa. Kimin məktəb illər necə olub da? Deməli, Ayazın müəlliməsi danışır ki, Ayaz maşallah uşaqlıqdan o qədər belə sakit, o qədər musiqiyə filan belə elə aksanandı. Mənə gəlib canına dedim, vay, məlim.
Hamısı be qan ağlayıb, məktəb qan ağlayıb, evlilərindən qan ağlayıb. Gəlin, mən eksüzü bir dənə şəkil də göstərim sizə. Emli onu qoymur, mən paylaşırım. Heç yerdə yoxdur şəkil. Bir o şəkili Emli bilir, bir də mən bilir. Gəlin, o şəkili sizə göstərim. Onda monitora verin şəkili. Yox, monitora verin şəkili. Yaxşı, matur o şəkil var orada bir dənə. Onu ver monitora. Monitora bir dənə baxa. Oy, vay, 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 vay. Heç dəyişməmişsiniz. Niye daha niye? 24, 25, 24. 11, 11, 11 ili var ha? 11 ili şekil edin. Yani ne gün dersin? Ya Emi. Şimdi gel. Arada sual verirsen niye daha yani? Niye daha? Yani niye bunu edilsen? Bir de gönderdim WhatsApp'ına ki hazımını paylaşıp koydum. Yok, yaş olmazsa ay bir sensin. O mene yok diyebilmir de yani canım benim. O mene yok diyebilmir. Bugün ekskluzivler sende. Ekskluzivler bizde. Doğrudan çok karşıdan... gelme adam sana. Sen yok demeye yani, olur. Doğrudan. Bugün de ne kadar başlıklar çıkacak onu bir Allah bilir. Hamısı da güzel sözlerden çıkacak. Mesela mene çok meraklı. Burada, bu benim sağlığım değil. Bunu izle yazıp ona göre de ne olsa bacım benliği değil. Bir kadının hayatında döbleştirecek kim var? Müsalenin hayatında o insan kimdi? Ümumiyyətlə, əgər insanın bütöv həyatından söhbət gedirsə, bu mənim qapını açıram, içəri girirəm, arxamca qapını bir dənə belə bağlayıram. Hı-hı. O artıq mənim içərdəki bütöv həyatımdır. Hı-hı. O qapını açaramsa, o mənim həyatım olmaz. Ona görə o bağlı qapı mənə məxsusdur, elə o mənə məxsus olaraq qalması daha gözəldir. Ondan cavab verə bilərəm. Kimliyim deyə bilərəm. Bu zədirəm, bir yığıram. Əgər oğlu yaxın xaricdə təhsil alır. Mən sənə söz deyirəm, o hamıdan çox sevir. Allahın dostu, ona görə ürəyin də verər, hər şeyin verər. Sən deyirsən, Ayxan, mən elə deməzdim. Evlat tək olanda, mən deyim də tək deyil, çoxdur, amma hərə öz işi ilə məşğul olur. Hamısını Allah sağlasın. Amin, inşallah. Evdə şax səsi gəlməyəndə, evdə bir kişi səsi gəlməyəndə, qapı bağlananda bu qadınlar təkdir. Gözəl bir ifa gəlsin mi? Başüstü gəlsin. Gəlmə yaxınma səsləri sizlər üçün. Gəl. Hatırlama beraber günleri. Senden bir ricam var, senden isteyim. Daha hatırlama beraber günleri. İkimiz de ayrı, yerlerimiz ayrı. Yaşanan yaşandı, bu mevzuda kapandı. Yaşandı, bu mevzuda kapandı. Unut beni, unut, açma yaraları. Gelme yakınıma, girme hayatıma. Unut, unut beni, sıkma yüreğimi. Gelme yakınıma, girme hayatıma.
Gəlmə yaxınıma, girmə həyatıma. Thank you.
gitan vaxtı həm oynadı, həm də oxudu. Davam edin, təşəkkür edirəm. Sevirəm ev mahnını. Mən də bir çox. Emilin mahnısını çox sevirəm. Aşk edin, çox pozitif. Dəyərli muz işlərimizə də Fahir qardaşımız başda olmalı. Fahir Cabbar. Təşəkkür edin. Bir de himimdən bilir ki, tam vaxtıdır. Hə, bak, belə təngi nəfəs elədin bizi. Sizə maşallah çox gözəl rəqsiniz. Yaşarın çox xoşu gəlir, xatirələri var. Yeganə haqqında qadın ol və həyatında. Yeganə haqqında. Gördüm. Sözə baxdı, yeganə haqqında qadın ol və həyatında. Çox yaxşı mahnıdır. Bu kimindir? Təşəkkür edirəm, çox. Bu Fərid Kərimlinindir. Fərid. Fərid mahnı gəlmədi, hər epirdə deyirəm. Hər şey ona aiddir yəni. Maşallah, hə. Söz, çox sevdalı insan. Hə, Trivadnom. Gözəl mahnıdır, bəyənirəm mən. Çox bəyəndim. İki birində. Çoxdan almışdım əslində, təzə Liza yadıma düşüb oxumuşam. Emil, bu xüsusiyyət məndə də var, hər kəs də bunu deyir. Sən kənardan özündən çox razı görünürsən, amma səni tanıdıqdan sonra başa düşürsən ki, yəni sənin qədər sadə, sənin qədər sadiq və sənin qədər zarafatçıl adam yoxdur. Yəni səhərdən mən bunu susdura bilmirəm burada. Bu da yəni göz önündədir. Amma burada olduğumuz kimi çox səmimi görürəm. Bilirəm, o mənim məktəb illərindən elədir. Məsəl üçün mənim indi dostlarım var ki, doğrudan çox yaxın dostluq. Onların məndən zəhləsi gedib. Amma ölürlər mənim üçün. Olur da birinci nəsə qıraqdan pis görürsənəm yəqin. Mən bir daha xarakter açım da əslində həm Emildə, həm Yaşarda. Mən artıq onları illərdir tanıdığıma görə. Onlar özlərini rahat hiss etdikləri mühitdə zarafatlaşa da bilirlər, danışa da bilirlər. Əgər onun bir verilişdən, bir aparıcıdan, bir oradakı qonaqdan xoşu gəlməsə, sən onların dilindən bir kəlmə ala bilsən adımı dəyişərək. Belədirlər bunlar, ikisi də belədir. Özü bizi çox oxşadılar. Yəni, mən də deyim ki, Emin'lə mənim səs təmirimi, bizim görkəmimizi çox oxşadılar. Mənim əslində belə pisimasın, mənim çox xoşdur, mənim huzur olan oxşadılar. Doğrudan da elədir. Bu, Yaşarın burada endə etrafı deyil. Bunu ümumiyyətlə hər bir kəs, hətta elə bilər də onları qohumdurlar. Yəni, məktəbdən də bir yerdə gəliblər deyə. Amma qohum deyilər. Dəfələrlə mənə Emil deyiblər, Allah haqqı. Dəfələrlə ki, sən qan ətaba salan deyiləm. Mən oğlan deyiləm, amma baş üstə. Yaşar, məşhurluq belə də etiraf. Vüsalə baxma onun tərəfinə. Yaşar da mənə baxsın. Məşhurluğun neçə faizi Vüsalənin əlində olur? Mən onu bir sənəcə deyərəm, tam səmimi deyim. Əslində, hər şey Allahın əlindədir. Vasitəçilər var sadəcə bizim ətrafımızda. Vüsalə də o insanlardandır ki, Allah tərəfindən göndərilən vasitəçidir ki, mən 11 ildir sənətimi ona etibar eləmişəm. 11 ildir bərabəsiz. Bəli, bəli. Bütün işlərimi ona etibar eləmişəm. Bütün mənim arxivim, mənim şəkillərim, mənim hər bir faylım Vüsalə xanımdadır. Günü bugündə. Və mən düşünürəm ki, mənim popülarlığımın ümumilikdə onun əməyi çoxdur. 100% də deyə bilərəm, 1% də deyə bilərəm. Ümumilikdə o faizi... Ölçə bilmirsən, vahidi yox. Ölçə bilmərəm onu mən. Çünki orada məhnuların da rolu var, orada elə bir şeylər var ki, o Vüsalə xanımın, mahnının ona adiyyəti yoxdur. Vüsalə xanım orada hətta dostluğundan belə keçib mənə görə. Dostunu, rəfiqəsini belə mənə görə silib, danışmayıb. Yəni bu şeylər o şeylərdir ki, mən onları heç bir faizlə ölçə bilmərəm. Burada komanda şəklində hamının əziyyəti var. Mən işdən belə ayrılmışam hətta. İki işindən mənə görə olub. Mən bir şey deyim, bizim ilk işimiz Yaşarla, ilk işimiz Yaşarın Bilməzdi mahnısı olub. Onunla başlamışıq, yəni o mahnını çıxartdıq ilk olaraq, PR elədik. Və Yaşarı tanımışam, mahnısı, Yaşarın bir mahnısı var idi, mən bayaq qeyd elədim, radioda çalışdığım zamanda bizdə bir mahnı gedirdi. Bu mahnı mənim diqqətimi cəlb elədi. Gəldim, soruşdum ki, bu mahnını oxuyan kimdir? Və mənə Yaşar haqqında məlumat vermişlər ki, belə bir gənc ifaçı var, o istəyirik ki, gəlsin bizə radioya qonaq olsun, mahnıları çox gözəldir. Mən deyirdim, hə, çağırarıq, amma konkret bir vaxt deməmişdim. Və mahnı mənim diqqətimi cəlb elədi. Gəldim, soruşdum efir operatorundan, soruşdum ki, bu mahnını kim oxuyur? Dedi ki, mən dediyim oğlandı da, Yaşar Cəlilov. Mahnının adına baxdım, gördüm, mahnının adı yazılıb Yaşar Cəlilov SSS. Üç dənə S yazılmışdı. Heç Yaşar özü bilmir, bunu ilk dəfə açıqlayıram. Mən deyim, bu nə deməkdir ki, mahnının sözlərində belə bir söz vardı. Səni sevməyi sevirəm mahnının. Çox gözəl bir mahnıdır doğrudan da. Deməyim odur ki,
Əslində təqdimatdan çox şey asılıdır. İnsanı bir mahnı ilə o qədər gözəl təqdim eləyə bilərsən ki, sadəcə mən Yaşarın yaradıcılığı ilə tanış olarkən gördüm ki, onun iki albomluq şəxsən özünə məxsus mahnıları var. Yəni alıb, amma gündəmdə deyil. Amma bu mahnıların hamısı bir-birindən gözəldir. Çox dəyərli bəstəkarlardan olan mahnılar var. Zadə, Emin amma biz bunları eşitmirik. Mən bu oğlanı tanımıram. Bundan öncə dediyim məsələ də radiolar məsələsi. Bəli, və onda ondan çalışmaq razılığını da yəni ondan sonra verdim. O yəni ilk onda bəyəndiyim mahnı həmin o səni sevməyi sevirəm mahnısı idi ki, çox gözəl bəyəndi. Mahnıdır doğrudan. S-R eləyəydin Roza yanında, başa düşdün. Ona tutuldu. S-Roza, S-Roza, S. Mən sənə bir dənə, bax, gördün indi ilk dəfədir burada, mən heç belə açıqlamanızı eşitməmişim, bax. Yox, heç yanda bu barədə, heç Yaşarın özünü belə bunu deməmişdim. Yaşar evləndi, Yaşar boşandı, bunu gündəm üçün, başlıq üçün demirəm, misalə ilə bağladılar, nə bilim, nə ilə, amma mən hər zaman deyirəm, mənim yanımda da bugünə kimi qız prodüserlər olmayıb, qız köməkçilər olub, prodüser olub, 4 nəfər, hamısı da olub oğlanlar və yaxşı ki, onları mən tələbəlikdən tanımışam, yəni sevgili kimi böyrümə yazmayıblar. Amma mən hər zaman demişəm, insan, mən prodüser qabiliyyətimdə var axı, insan sevdiyi insanla çalışsa, o proje tutur. Əgər səni 10 tövlükdə səhvlərindən, düzlərindən, sənətindən, bacarığından, bacarsızlığından qəbul etmirsənsə, və onun əysi kərəmlərini qaldırıb artıq kərəmə çevirmirsənsə də, o insanı işləməyə dəyməz. Pul, maiş naminə günlərin, ayların tamamlanmağını gözləyən insanların adı prodüser deyil. Elə insanlar da bizim respublikada barmaq heç beşliyə gəlib çıxmır. İndi deyəcəm, deyəcəklər ki, ay belədir, ay belədir. Prodüser kimi kimisə sıfırdan götürüb populyar etmək, pulun gücünə, adının gücünə eləmək olar. Onlara 4-5 illik yol, proje cızmaq olar. O 4-5 ildən sonra o projelər qutaranırsa, o adamları yoxa çıxır. Sonra başlayıb bir gün dalına danışmağa. Yəni sözü deyirəm, hatıram bilir ki. Mən qeyd etmək istəyirəm, özür istəyirəm. Məsəl üçün, sən, belə deyim də, Yaşardan, mən bilmirdim 11 ildir, mən elə bilim 5-6 ildir. Və 5-6 ildə bu qədər işi bacarmışsınız. Bu, dama-dama göl olur, bu da az iş deyil. Mən sadəcə yaxşı mənada sizin kimi cütlükləri görəndə və var bizim Nigar kimi prodüserimiz, Yalçını deyə bilərəm burada. Bir var neçələri. Hə, Faiq də mənim kimi çox adamı dəyişir, Faiqin özü prodüserimiz. Amma yanında bir bəy var, o yəni çox... Azər yaxşı. Faiq də biz eyni xasiyyəti, bizim özümüz yönəldən qurumuq. İspanyolçilini prodüserlər olur. Züfrə Xanbabay və... Amma Nigar onu deyirəm. Yəni, mən bu insanlara yaxşımanında paxıllığım tutur. Niyə? Çünki sirdaşı, silahdaşı var. Bax, bayaq qeyd elədiyiniz məsələ vardır. Bir insanı gərək onun hər işini əlində görə biləsən də, bu çox önəmlidir. Mən prodüser deyiləm. Bundan sonra 1000 il yaşasam belə mən prodüser olmayacam. Çünki mənim bir sənətim, bir yolum, bir amalım var. Mən jurnalistəm, yaradıcı jurnalistəm, araşdırmaçı jurnalistəm. Bu sahədə püxtələşmişəm. İndiyə qədər çalışdım. Ən azından sən yaxşı jurnalistəm. Yaxşı jurnalistəm. Ən azından bunu özümə deyə bilirəm. Amma bir məsələ var. Yəni, mən diktor deyiləm. Burada mən diktor məsələsinə pis baxmıram. Sadəcə mənim əlimə kimsə yazını yazıb vermir ki, çıx oxu. Mən özüm yazmasam yazdığım, mən çıxıb təqdim edə bilmərəm onu. Mənim üçün rahat deyil bu şeylər. Və Yaşarda mənim Yaşara prodüserlığım deyib belə böyük bir iddialarım da yoxdur. Çünki mən bugünlərdə bir açıqlama oxudum. Mən sənin Yaşarın həyatında olan peşənin adını deyim, direktor. Bax, bir məsələ də var ki, mən Yaşarın, bayaq dedim ha, yaradıcılığı ilə tanış olanda gördüm ki, insanın iki albomluq mahnısı var. İki albomu da çıxıb. Amma üçüncü alboma da mahnıları alınıb, var. Amma ortalıqda oğlanın özü yoxdur. Mən sadəcə ona yardımcı olmaq istədim və düşünürəm ki, o işin öhdəsindən gəldim. Onunla ilk danışığımız da elə başlamışdı. Mənim hansısa bir prodüser olmaq, prodüserlar cərgəsində yer alıb, hansısa bir yeri tutmaq kimi bir iddiam yox idi. Sadəcə bacarmaq istəyirdim ki, onu oradan necə çıxarıb qabağa gətirmək olar və mən düşünürəm ki, onu çox gözəl bacarmış. Gerisini gətirim, mən Müsahilə xanımı prodüser kimi, özümün prodüser kimi görmürəm. Mən Müsahilə xanımı öz dostum, ürək dostum kimi bilirəm. Onu sən görməyə bilər, amma məsəl üçün, hamı səni axtarmaq üçün Vüsaliyyə yığır. Elə də olmalıdır da. Və bu anlam belədir, amma mən dedim də, onun peşəsi direktordur.
Bəli, bir şey deyim, mənim o kitabım döyüğüm, mən o vaxt oraya gələndə mənim 4-cü albomum yatırdı. Aya bir mahnı bırakırdım. Bir ay verirlərdi radiyolara, sonra dayandırırlardı. Şans kızım, şans. Yani mənim ulduzum sənlə niyə qovuşmadı? Eybi yok, o vaxt mən... Elə bir adamla işləyirik ki, o bizim hamızın rəhbərimizdir. Mən bir şey deyim, Yaşar çox iddialı adamdır. Mənim də Yaşarla elə dərhal başlamamışam yəni işləməyə. Cırmaq-cırmaq dediyimiz məqsədə gəlib çatana kimi əl çəkmirik. Doğrudan elə oldu. Yaşar hər gün işləmək istədiyini bildirirdi. Hər gün bəlkə də gəlirdi radioya. Mən sadəcə deyirdim ki, mənim buna vaxtım yoxdur da. Bu işə ayırmağa vaxtım yoxdur. Bacarmaram. Azca mənə dəstək olun. Mən deyirdim, mən prodüser deyiləm. Amma bu adam əl çəkmədi, sonda nail oldu. Yox, bir məsələ də var ki, bayaq Roza onu qeyd elədi, o bir insanın bütün işini sevməkdən söhbət gedir. Mən əgər bir sənət adamı ilə çalışıramsa və istəyirəmsə ki, o adam ulduz kimi parlasın, həmişə səhnədə olsun, onun əl çatmaz olmasını təmin etməliyəm. Həmişə də Yaşara iradlarım onunla bağlı olur ki, sən əl çatmaz olmalısan bir az ki, daha çox özünə hörmət qazandıra biləsən. Və bu işdə Yaşar əgər səhnəyə çıxırsa, mənim borcumdur. Onun geyimində bir dənə əskiklik varsa, onu görmüşəmsə deməyim. Əşinəyimə lazımdır deyib, mən çəkilə bilmərəm. Mən onu düzəltməliyəm də hətta, bir nə isə varsa onu etməliyəm, yaxud da haradasa gözəl bir şey getdiyim yerlərdə, məkanlarda gözəl bir şey görmüşəmsə Yaşara yaraşan, onu oradan mütləq götürməliyəm ki, Yaşara bu yaraşacaq səhnədə, o özü də bunu mən seçmişəmsə bəyənir, zövqümə güvənir, etibar eləyir, bəyənir. Yəni, onun o başdan ayağa mən o adama əmin olmalıyam ki, mən efirə bu çıxdı, bu çox gözəl bir formada çıxdı, buna əmin olmalıyım. Yoxsa mən belə yola verdi iş, geçsin hansısa bir konsert, hansısa bir tədbirə, orada mənə 5 manat pul gətirər, bu mənə bəsimdir, mən onu halallıqla yemək istəyirəm. 2011-ci ildə heç kəs, bunu heç bir müğənni deyə bilməz. 2011-ci ildə, 2000-əvvəllərində mən Vüsaliyyə qazancımın 30%-ini verirdim. Günü bugün də 30%-ini verirəm. Heç bir müğənni vermirdim. Prodüsor 30%, amma mən verirdi. Hamı verirdi 10%, 15%. İndi musiqi dostlarımız da bunu təsdiqləyərlər. 30%, bu indinin özündə də hər adam 30% verilmir. Yəni, mən onu ona halallıqla, yəni o gördüyü işin... Sən ona razısən deyən, elə də qalmışsan. Bəli, mən görürəm ki, o özü kimi yanaşır işə. Mən bugünləri burada açıqlamaq istəyirəm, özü də dedi, ona görə açıqlayıram. O mənə görə iki işindən olub. Böyük rəhbər vəzifəsindən olub. Hətta bilim haralardır. Bəli, birində bir yerdə... Kanal idi, birində radio. Bəli, birində baş redaktor idi, birində də direktor idi. Hansı ki, o işin... Məhəməzim, sən az verirsən faizi. Emin. Faizi az verirsən. Yox, 50-50-yə. Bir gözəl mahnı ilə bizi tez başımızı qaç. Anamdır səslənir sizlər üçün. Buyur. Allah bütün valideynləri qorusun. Dünyaya gətirən, övlada həyat verən Anadır, boya başa yetirən, öz ömrümdən pay edən Anadır, canı tək bəsləyən, canım gözü səsləyən Anadır, alnındakı gülüşa, saçındakı ağaca Qurbandır, Allaha yalvarmışa, oxuduğu bir duaya hər şey tamamdır Canım göz
özüm səsləyən Amalı alnındakı qırşa Saçındakı ağaca Qurbandı Allaha yalvarışa Oxuduğu bir duaya hər şey tamamdı Yeri sənin cümlə canın gözəli andı Güvənim çiçəklərin tərtəzəsi anandı Ürəyimin sirtaş həyatımın dağı Gezi şəkəri anandı Şəkəri anandı Canım güzel anamdı Güllerin çiçeklerin tertezesi anamdı Üreğimi sirtaş et Hayatımın dağı tuzu şekeri anamdı Yer üzümün cümle canım güzel anamdı Güllerin çiçeklerin tertezesi anamdı Üreğimi sirtaş et Hayatımın dağı tuzu şekeri anamdı Şekeri Diyanın diyan bir ekskluzif ürəyimdən əhd geldi. Aha. Bir açıqlama yox, əhd. Buradan söz verirəm sənə. Gün iki nəfər adam pavilyonda vardı. Söz ver, övladlarıma hansı böyüklərdən birinci evlənsə, Qudamla Şadlıq Sarayında ilk oynadığı mahnı sənə bu mahnı oldu. Bəh, nə gözəl arzu. Sevə sevə. Yəni gəlin onu ilk açılışda oxumasın. Mən orada, mən nişandan başlayacağım iştirak edin. Ya mən ilmə toyda, toy sahibi kimi. Qudamdan, qudalar mahnısı istəmirəm. Qudamdan ilk mahnı bunu istəyirəm. Ana, anıya. Sənin qudan bəxtəvər adam. Roza. Allah anı. Anamdır, qudan eyniyiz orada, sən özü istədin. O da anadır, mən də adayım da. Mən ana olacaq, amma. Da onun da anasından da sən yox sən qudalar mahnısı bilirsən ona gəl. Ya sən qudalara dil oxuyasan. Şey yox. Yəni ana qudasından da yəni İnşallah. O da çox səmimi sözləri var ha. Ha, çox gözəl. Doğrudan çox gözəl. Bir elə bildim 6-8 idi Səhlə. Biz altın çıxdım oynamağa gördüm yox ay toydan da ben danışır. Ürəyimə belə bir əhd gəldi. Cəmat ürəkdən açıqlama edir. Məndə də əhd gəldi. Gəl əyləş söhbətimizi davam edək. Mən sevə-sevə O mahnını ifa eləmək, mənə şərəfdir. Sağ ol, axsaq qal. Sağ olun, minnətdaraq. Fark hamı elə bilir, sən bir 50 yaşa fark məndən yaşıddır. Burası onun da bəyazlanmış telləri arkadaş.
oldu. Yüzünden her güz oldu. Her güz oldu. Yüzünde ulduz oldu. Yüzünde her güz oldu. Yüzünde her güz oldu. Atan peşekar musikiçi olup. Allah rahmet eylesin. Müellim. Allah kendi gene rahmet eylesin. Mamanın ellerinden öpürüm ki güzel evlat yetiştirdi ve güzel bir hanımdı. Biz de selam. Ümmetle papanın papa bilirdi ki sen yaratıcılığı aynen devam ettireceksin. Yok ben 5 yaşım oldum. Benim atam rahmete gelende 27 yaş olup atam. Ama mama danışmırdım ki mesela arzuları vardı. Skripka olup arzusu. Ben de okudum 11 yıl. Bülbülhan'ın orta ihtiyaç musik mektebini skripaç kimi yani bitirmişim ama okudum da. Öyle bir iki lap yolunu devam ettirmeye için keştim okuma. Düz olabilir ki bu sözümden dostluğumdan istifade edirəm ama istiyorum. Ne istiyorsun? Hiç çaba atavın adını misale çekmirsen ve ondan danışmak istemirsen. Ama o da yaradıcı bir insandı. Aleyler ve talihler. Yok aleyler talihler değil. Ben sadece biliyorum ki bunu hiç kim hiç misaleye ne cesaret edip diyebilmez. Yani o hüner, ta demirəm ne o hünere hiç kimde yoktu. Evet, ama misale de ben biliyorum ki o bilir ki ben en sadık, en güzel hislerden bunu deyirəm. Niye? Aslında düşünürüm ki, ihtiyaç yoxdur çekmeye. Ona göre ki, o öz sahəsində tanınmış, peşekar insandı. Eğer Vagif Kerimov başçısının imzasıyla, sənin camıyla ona əməkdar artist adı verilibsə, o benden daha irəlidə olan adamdır. Mən onun adını çekmesine ihtiyaç qalan bir adam deyil. Yani ihtiyaç duyulmuyor. Ona göre ki bir var ki insan ne zamansa kiminse kızıdır, kiminse hayat yoldaşıdır, kiminse anasıdır kimi tanınır. Bir de var ki insan öz imzasıyla belki tanınır. Belki de çoklar indi ilk defa eşidir bunu. Ben yani öz imzamla tanınmışam zamanında ona göre ihtiyaç duyulmuyordu. Bu baxımdan, yoxsa başka bir ama səbəb? Ama Kərimova müsahilə Vaqif kızı, yani bu bəli danılmaz faktör. Sən inşallah ki Allah sənə uzun ömür can sağlığı versin. Rəhmətə gedəndə sənə qəbir daşının üstündə məhz o kişinin adı yazılacaq. Ona görə də onun ama səbəb haqqı buna böyük. Yani səbəb sən niyə istəmirsən? Allah ona can sağlığı versin. Yox, istəmirsən deməzdim. Belə yanaşma istəməzdim. İstəmək söhbəti deyil. Yəni o istək... Münasibət yoxdur. Hə, münasibət var, sadəcə biraz soyuq münasibət var. Ona görə ki, o insanın həmin o duyğuya, həmin o hissə, həmin o ada ehtiyacı olduğu bir zaman körpəlik zamanıdır düşünürəm. Əgər mən valideyn olandan sonra bir uşağa analıq, eyni zamanda həm də atalıq etdikdən sonra o hissi yaşamaq, bu biraz qondarma his kimi. 2 yaşında mısın? Mən bilmirdim. Mən bilmirdim, yaxında olur. Yox, yani uzun bir zaman. Yani ben universitetdə oxuyurdum. Sen ata, ana babanın evinde doğulmuşsun. Bəli, mən ana, ümumiyyətlə doğuluşum ana babamın evində olub. Mən ana babamın nənəmin yanında böyümüşəm. Dayılarım, xalalarımla birlikdə böyümüşəm. Mən 5 yaşım olanda anam ailə qurub və qardaşım dünyaya gəlib. Yəni belə. O yüzden ha, yani. O yüzden mama Allah kendi gene rahmet eylesin. Allah rahmet eylesin. Cennet olsun yandan mekanı. Mama dünyasını değişende senin komünitini yani o yazdığın başlığı bak indi danıştıklarından ben indi onu
ona göre biraz duruxdum, qaldım, tarazlaya bilmədim özümü ki, sən deməli o etiraf bunların hamısına aidir idin. Yəni bir bədbaxt qadın kimi yaşadı, övladlarından qoxunu aldı, mən ayaqda durdu, indi də yenə də sizi tək qoydu, getdi. İndi bilmək olar ki, indi demək olar ki, bunu rahat iddia ilə Vüsalə Kerimova. Vüsalə, niyə güclü qadındır? Əslində, düşünürəm ki, insan yıxla-yıxla güclənir həyatda. Bu, yanlış deyiləm bu fikrimdə. Yıxla-yıxla yox, əzlə-əzlə. Əzlə-əzlə, yıxla-yıxla. Yəni, bu güclənmək üçün bütün qadınlar güclü olmurlar. Evdə oturub rahat, axşam evdən gələndə əri gəlsin, bayaq dediyiniz kimi, lampiçkanı dəyişsin, nə bilim, evə çörək alsın, filan şeyi görsün deyəndə o qadınlar əslində nə həyatın nə olduğunu bilmirlər. Heç kim bunu inciməsin bununla. Mən doğru olanı deyirəm. Əgər insan evdə o işlərin hamısını, mən yəni lampiçkanı dəyişmək üçün kimisə gözləməyimə ehtiyac yoxdur. Nərdivanı gətirib qoyub ortalığa qalxıb özüm dəyişə bilirəm. Maksimum, bəki qardaşı dəyişir, dəyişir də. Ehtiyac duymuram yəni. Və insan həyatda gördüyü, qarşısına çıxan insanların badalaqlarını görür. Artıq mən o qədər təkmilləşmişəm ki, mənim bugün 44 yaşım var, amma elə bil mənim 64 yaşım var. Ona görə ki, mən o ağırlıqların hamısını görmüşəm həyatda və onları görə-görə böyümüşəm. Bugün kim mənə pislik etmək istəyir, kim mənim üzümə gülüb arxaca nəsə çevirmək istəyir, mən onu baxanda görürəm artıq. Bunu heç deməyə ehtiyac qalmır. Sən çox gözəl anasın. Əslində, sən çox gözəl bibisən. Bibican, bibi. Bibi, çin, bibi. Burası belədir. Fikrinizi paylaşın və bundan da yekunlaşın. Mən sənə təşəkkür edirəm, Roza. Məni dəvət elədiyin üçün çox sağ ol. Musiqi dostlarımıza təşəkkür edirəm. Burada əziyyət keçən hər kəsə təşəkkür edirəm. Verilişin uğurlu, baxımlı olsun, necə ki, elədir. Rahat edirsə, hə, olur. Sən mənim dostumsan, zamanında mənim də verilişim olda, sən mənim verilişimə gəlmişsən. Burada Mingəçevirə sürmüş. Bəli, mən onu heç vaxt unutmaram. Sən mənim dəyərli dostum, əzimsən, mən hər zaman sənin yanındayım. Verilişiniz uzun ömürlü olsun. Amin. Çox xoş oldu, kollektiviz də maşallah. Maşallah. Çox. Möhtəşəm. Sulıbqı ilə ruslar demiş. Ona görə Allah hamımızı qorusun, dəyərli sənət yollaşlarımız da Allah saxlasın. Çünki onlar mənim dostlarımız, biz elə bir yerdə gəlmişik. Onlar hamısı ulusu ilə ona görə təbəssümlə ona görədir ki, siz eləsiniz. Bizimkilər nəyi görürsə, onu geri dönüşdürür. Möhürünü vur, tam vaxtıdır. Tamaşaçılar da sağ olasın. Bəli, tam vaxtıdır. Təşəkkür edirəm. Doğrudan da əslində adam özü aparıcı olanda, özü jurnalist olanda ona həm sual vermək çətin olur, həm də ondan cavab almaq çətin olur. Amma özünə də demişəm, dünən ondan qabaqki gündə özünə dedim, əslində mənim bu aralar heç bir verilişə çıxmaq kimi bir niyyətim yox idi, yəni bu hansısa bir şey daşımır. Mənim əhvalım olmayanda mən istəmirəm heç nəyi. Belə bir əhval ruhiyyədə idim və hətta Nicata da demişdim ki, yox Nicat, mən çıxmayacam. Bir də gördüm, Rozla məni görüntülü yığır. Necə yanır? Direkə soruşmadım harada da göründürür. Deyir ki, saçımı deyirim düzəldəcəm. Deyir, paltarım yoxdur, deyirim gətirəcəm. Mən sərf paltar gətirəcəm. Sən hazırlaşmışsan bunları. Dedim, çünki mən bilirəm ki, mən dediyim yerdə sən yox deməsin. Və əslində də müsalə kimi peşəkarların qonaq qismində heç efirdə 7-24 olmaq vaxtı. Çünki ən çətin məqamları və bir çox şeyləri sadalaya bilərdim. Amma hər halda ki, bir neçə cümləm ünvanlı çatdı. Hər birinizə ayrı-ayrılıqla təşəkkür edirəm. Yaxşı ki, varımsınız. Biz də həmçinin təşəkkür edirəm. Demək belə, tam vaxtında ayrılırım, amma görüşərik.